Dəyərli dostlar, Xırdalan şəhərinin mərkəzində Bakı-Sumqayıt şossesinə 3 saylı məktəbə yaxın bir ərazidə Olimp yaşayış kompleksində 6 mərtəbəli binanın 3-cü mərtəbəsində ümumi sahəsi 55 kvadrat təşkil edən qanuni 2 otaqlı yerçəkən mənzilimiz satışa çıxıb, qonaq otağına çəkişə başladım. Həqiqətən də ölçüləri yaxşıdır, proyekti əladır. Hər iki tərəfə baxışı var. Yeni təmirdən çıxıb və təmirdən sonra yaşayış olmayıb, evin isitmə sistemi kombidir, bütün kommunallar mövcuddur. Keçək digər hissələri təqdim edim. Evin əsas giriş qapısı daxil olduqda dəhliz hissəsidir. Burada ümumi sanuzeli yerləşir. Bina tam yaşayışlıdır, kommunallar mövcuddur əziz dostlar. Burada isə yataq otağıdır. Ölçüləri yaxşıdır bütün otaqların. Əla da qiymətə təklif olunur. 75 min manat startı qiymətdir. Real müştəriyə endirim nəzərdə tutulub, təcili satılır. Əziz dostlar, əla yerdə yerləşir. 3 saylı məktəbə Bakı-Sumqayıt yoluna nisbətən 2 və 9 saylı məktəbə də yaxındır. Misir parkına, Heydər parkına. Burada isə eyvan hissəsidir. Evin isitmə sistemi kombidir. Start qiyməti 75 min manat, real alıcıya endirim nəzərdə tutulub. Ətraflı nömrə ilə əlaqə saxlayın bu ev haqqında. Əgər satışda mülkünüz varsa, tez bir zamanda köməklik edərik satışına. Əlaqə saxlaya bilərsiniz nömrə ilə. Bu günlük bu qədər.